Salam, iqtisadiyyat xəbəri ilə tanış olun. Azərbaycan vətəndaşları 2016-cı ildən başlayaraq viza olmadan Vietnama turist kimi səfər edə biləcəklər. Trendin məlumatına görə bu barədə Vietnamın Milli Turizm Administrasiyasının departament rəhbəri məlumat verib. Onun sözlərinə görə bununla bağlı Vietnamın baş naziri fərman da imzalayıb. Fərmana əsasən 2016-cı ildən başlayaraq Vietnama viza almadan səfər etmək mümkün olacaq. Bu fərman bütün ölkələrin turistlərinə aid edilir.